Türkiyədə 14 yaşlı oğlan polis məmuru atasının tapançası ilə anasını, nənəsini və qardaşını öldürüb. Xəbər zamanı xəbər verir ki, iddialara görə 14 yaşlı oğlan ilə ailəsi arasında fındıq bağına getmək məsələsi ilə bağlı müzakirələr başlayıb. Ağılsızlıq edən uşaq polis əməkdaşı olan atasının silahını alıb ailəsinə atəş açıb. Hadisə nəticəsində ana, nənə və böyük qardaş həyatını itirib, polis əməkdaşı olan ata ağır yaralanıb. Fakt ilə bağlı araşdırma aparılır.